Bakıda Azərbaycan xalqının milli bayramı, Novruz münasibəti ilə ümumxalq şənliyi keçirilir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Novruz şənliyində iştirak ediblər. Dövlət başçısı və xanımı Bakının Fəvvarələr meydanına gəliblər. Prezident İlham Əliyev burada sakinlərlə söhbət edib, Novruz şənliyinin iştirakçıları ilə xatirə şəkilləri çəkdiriblər. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Novruz yarmarkası, İçəri şəhərə gələrək isə Bahar Qalası festivalı ilə tanış olublar. Bahar qız dövlət başçısına bayram xonçası təqdim edib. Dədə Qorqud xeyir dua verərək Novruz bayramının xalqımıza ruzi bərəkət gətirməsini arzulayıb. Novruz bayramının əsas personajları olan Kösa və Keçəl prezidenti və xanımı bayram münasibəti ilə təbrik edib dövlət başçısı ilə yumurta döyüşdürüb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Bahar Qalası festivalı çərçivəsində yarmarka ilə də tanış olublar. Dövlət Akademik Musiqili Teatrının əməkdaşları göstərdiyi diqqət və qayğıya görə prezidentə təşəkkür ediblər. Azərbaycan prezidenti və xanımı müasir incəsənət mərkəzində də olublar. Dövlət başçısı və xanımı Kərvansarayda İçəri şəhər sənətkarlarının əl işlərindən ibarət sərgiyə də baxıblar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva İçəri şəhərdə sakinlərlə çay süfrəsi arxasında söhbət ediblər. Səma Uşaq rəqs ansamblının çıxışını izləyən dövlət başçısı və xanımı ansamblın üzvləri ilə xatirə şəkli çəkdiriblər. Daha sonra Prezident İlham Əliyev Qız Qalasının qarşısındakı meydanda Novruz tonqalını alovlandırıb.